Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Şu biznesin məşhur cütlüyü müğənnilər Musa Musayev ve Teranə Qumral efirdə etdikleri hərəkətləri ilə gündəmə səs salıblar. Milli Az bizim medyaya istinadən xəbər verir ki, efirdə Teranə əri Musadan küstüyü və onunla barışmayacağı səhnəsini qurub. Bu anda Musa Teranənin onun əf etməsi üçün xanımını qucaqlayaraq üzündən öpüb. Daha sonra karşısında diz çökərək əlindən də öpüb. Lakin Teranə, mən Musanı qucaqlaya bilmərəm, deyərək onu bağışlamadığına işarə vurub. Bunu eşidən Musa Teranəni qucağına alıb və hündürlüyə qaldırıb. Onun bu hərəkəti isə studiyadakı digər qonaqları məhtəl qoyub. Efirdə baş verən həmin anları sizə təqdim edirik.